Balasanyan da mən burada doğulmuşam, burada da qalacağam deyəndə o hiss edir ki, o çıxa bilməyəcək, o məcburdur orada qalmağa. Sərhəddə gələrsə daha tez onu tutacaq, aparacaq lazım olan yerə. Ədalət bəy, orada hazırda uzun növbələr var. Yəni onları bir-bir dəqiq formada yoxlamaq mümkündür mü? Bilirsiniz, əgər... Yəni həyata keçirilir mi? Samvel Babayan qaça bilməz mi oradan? Heç nəyi istisna etmək olmaz. Amma Samvel Babayan kimi birisinin elə rahatlıqla gedə biləcəyini düşünmürəm. Başqa bir yollar ola bilir. İstisna edilməyəcək yollar var. İndi bilirsiniz ki, rusların helikopteri tez-tez aşağı-yuxarı uçub gedir, gəlir və s. Bu, biz daha əvvəldə rusların helikopteri ilə bir nəfər seslerinin keçmiş kənd təsərrüfatı naziri olan Qarabağ ermənisinin ailəsi ilə birlikdə rusların helikopteri çox imkanlı birisi idi. Çıxdığını yəni, eşitmişdi. Ola bilir, bunları istisna eləməyək. Ruslar düzdür, son dövrdə bizimlə daha yaxından əməkdaşlıq edirlər. Bunu da deməyə yer gələr. Ən azından bu antiterror əməliyyatları ərəfəsində və ondan sonraki müddətdə ruslar daha bir qədər səmimi görünməyə çalışırlar. Bu da Ermənistan ilə Rusiya arasındakı belə deyək, soyuq savaşın başlamasından sonra baş verir. Amma bütün hallarda biznes maraqları. Bəli, amma bundan əvvəl diqqət etsəniz, aylarla biz, demək olar, hər ay bir neçə dəfə erməni silahlılarına kuryeri edən rus əskərlərin maşınlarını paylaşırdıq. Yaddaşımızı biz hələ də, belə deyək, tam təmizləmədik bunları. Biz, həmin o erməni silahlılarını Rusiya vaxtında çıxarsaydı ərazilərimizdən, bugün biz burada başqa məsələləri müzakirə eləyərdik. Bəlkə də Xankəndinə qayıdan mülki əhalimizin və yaxud da oradakı inkişafdan danışardıq. Amma bugün hələ də biz Xankəndində partlayış, oradakı humanitar problemlər və s. onları müzakirə eləyib. Bunların da hamısının səbəbin başında duran məsələ o idi ki, Ermənistan öz silahlarını üzərinə götürdüyü öhdəliklərə əsasən, həm də BMT Təhlükəsizlik Şurasının daha əvvəl qəbul etdiyi 4 qətnaməyə əsasən Azərbaycan ərazilərindən çıxarmırdı. Ruslar isə onların orada qalması üçün şərait yaradırdı. Əslində, ruslar bu məsələdə bir dəfə də olsun Ermənistanı qınamadı. Nədən? Qarabağdan Ermənistan silahlılarını çıxarmır. Zaten ruslar özləri, belə deyək, öz silahları ilə erməni silahlılarını silahlandırmışdı.